Əlmən, buyurun. Yaxşı. Əziz dinləyicilər, hamınıza təşəkkür edirəm, əziz çəkib gəldiniz. Mən bir 5-10 dəqiqə bundan əvvəl iqtidarın konsulagerlərinin birini tərk edəm. Millət yolu bağlayırsan, onu çək qadana var. Bilirsiniz ki, mən 2005-ci ildən həbsliyəm. Əvvəlcə dövlət çevirsən, cəhətdə bəhanə edər. Onu Avropa İnsan Hakları Məhkəməsi ləğv etdi, Azərbaycan bunu icra eləmədi. Həbsimin başa çatmasına bir neçə həftə qalmış. Mənim cibimə narkotik qoyuldu, yaxdı, qoydurdular və yeddi təkər oldu. Mən azadlığa çıxmamın əsas səbəbi demokratik qərbin və Amerikanın, Amerika Birləşmiş Ştatlarının rəhbərliyinin, kongresinin, Avropa Birliyinin və Avropa Şurasının təşəbbüsü idi. Mən İlham Əliyev azad etmək fikri yoxdur. Mən belə qənaətə gəlmişdim ki, ömrümün sonuna qədər mən həbsdə qalacaq. Ancaq İlham Əliyev məcbur etdilər ki, məni azadlığa buraxsın. Ancaq görürsünüz, mən özüm azadlıqda hiss edə bilmirəm. Faktik olaraq məni kiçik bir həbsxanada, böyük həbsxanaya köçürdüm. Çünki Azərbaycan özü ilə böyük bir həbsxanadır. İndi prezident aparatının mirzələri humanizmdən danışacaqlar. Böyük humanistlik göstərir, mən azadlıqda buraxsın. Hansı humanistlikdən danışmaq olar ki, bu məmləkətdə polis serjantının gördüyü işi prezident gördü. Vaxtı ilə kimisə şərriyib həbs eləmək istəyirlərsə, onun cibinə narkotik atarlar. İndi bunu ya eləyir, ya elətdirir prezident gördü. Hansı humanizmə danışmaq olar? Təbii ki, biz pres konferensiyada geniş görüşüb söhbət edəcəyik. Ətrafın suallarınıza cavab verəcəm. Burada mən qısa deyirəm, bu qədər yetər. Bir əlman... Mən sadəcə bir şey demək istəyirəm. Demokratik qərb mənim minnətdarlıqla yad etdiyim və adını çəkdiyim böyük Amerika Birləşmiş Ştatlarının rəhbərliyi və kongresi Avropa mənim həbsxanadan çıxmaq üçün ayağımdakı qandalları açdı. Mən çox istəyərdim ki, Azərbaycan xalq mənim qolumdakı qandalları açdı və onu bu avtoritar rejimin zülmündən xilas etmək üçün mübarizəmi axıra qədər çatdı. Siyasi fəaliyyətiniz davam etdirəcəyiniz. Mən siyasətdən aralanmamışam. Əli müəllim, Azərbaycanda qalacaqsınız mı? Heç elə getmək ki. Dedilər ki, ailəniz artıq Azərbaycanı tərk eləyib baskılara görə. Mənim ailəm də, uşaqlarım da həmişə burada olur. Yəni, burada da qalır. Əli müəllim, belə bir məlumat var ki, 14 illik həbs müddətində bir dəfə də ailə üzvlərinizdən, həyat yoldaşınızdan görüşmürsünüz, danışmırsınız. Bəli, bu həbsxananın qaydaları var. Mən burada biraz oğurların qanunlarına hörmət eləməlisən. Burada elə şeyə yol verir. Mən nə nəvələrimlə, nə də ailə yoldaşlarımla görüşmürəm. Ancaq bir neçə nəvər kişi xeyrağa gəlib ki. Əli müəllim, keçmiş partiyadaşınız və Maksim Musayev bu günlərdə deyilir ki, Əli İnsanov azad olsun, müxalifətə qoşulmayacaq. Nə deyirlərsiniz? Bilirsiniz, mənim qoşulmam yaxşı sual verirsiniz. Çox maraqlı sual. Azərbaycan büyük uçurumun dibində onu bu çirimdən xilas edə biləcək istənilən qüvvəyə mən dəstək verməyə hazırım. Ancaq hər şey Allahın əlində. Məlum deyil. Mən mi qoşulacam, yoxsa onlar mənə qoşulacam? Əli müəllim, Azərbaycan Xalq Hərəkatından xəbəriniz var mı? Mən izləmişəm imkanım daxilində, ancaq çox dəqiq edir. Azəri Fridom'a müsahibə verə bilərsiniz mi? Canlı yayıma çıxaraq. Mən heç kəsdən qaçmıram. İstənilən vaxt mənə yaxınlaşır. Təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun Əli müəllim. Hörmətli izləyicilər, hazırda tarixi anlar yaşayırıq. Keçin. Sağ olun. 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 Sağ